Çekap 4 sınaq imtahanı, 4-cü sinif, sual 49. Deməli, sol tərəfdə fiqurlar və sağ tərəfdə ədədlər verilmişdir. Biz baxırıq. 3 ədəd eyni kvadrat fiquru verilmişdir və biz digər sağ tərəfə baxırıq ki, sonda 3 ədəd 2 rəqəmi vardır. Deməli, kvadrat fiquru bərabərdir 2-yə. Daha sonra dairələrə baxırıq. Dairələr ortada gəlir. Və 3 ədəd dairəmiz var və ədədlərə baxırıq ki, 3 ədəd ortada gələn 4 var. Deməli, dairə bərabərdir 4-ə. Və 3 bucaq. 3 bucaqlara baxırıq. Deməli, birinci rəqəmlər 3, 5, 6 və 0-dır. Gördüyümüz kimi 4 fərqli ədəd vardır. Və biz nəyə baxmalıyıq? Görürük ki, deməli, bir üç bucaq əvvəldə və bir üç bucaq sonda gəlmişdir. Deməli, ədədlərə baxırıq. Hansı ədəddən həm əvvəldə, həm sonda var? Sıfır həm əvvəldə, həm də sonda işləmişdir. Deməli, üç bucaq bərabərdir sıfıra. Amma digər fiqurlardan başqa hissədə işlənməmişdir və həmin ədədlərdən də digər ikinci, üçüncü yerdə duran eyni ədəd yoxdur. Deməli, 0 üstə gəl 4 üstə gəl 2 bərabərdir 6-ya. Doğru cavab A bəndi 6. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.